2024-cü ilin noyabr ayında və ya 2025-ci ilin fevral ayında Milli Məclisə keçirilməsi nəzərdə tutulan seçkilərin yay aylarına dək irəli çəkiləcəyi ehtimal edilir. Lakin müzakirə olunan dəyişiklik yalnız parlament seçkilərin tarixi ilə deyil, həm də deputatların sayı ilə bağlıdır. Belə ki, 1995-ci ildə qəbul edilən konstitusiyaya görə Milli Məclisdə 125 deputat təmsil olunur. Lakin millət vəkillərinin sayı o zaman 7 milyon əhali üçün nəzərdə tutulmuşdu. Həmin vaxtdan isə 29 il ötür və həm əhalinin sayındakı artım, həm də mövcud reallıqları nəzərə alsaq, qanunverici orqanda deputatların sayı arta bilərmi və bu proses necə tənzimlənməlidir? Düzü deyək ki, mən iki palatalı parlament tərəfdarı deyiləm, amma bunun əvəzinə konstitusion yolla biz proporsional seçkini bərpa eləsək, 125 əgər majoritardırsa, 125 də proporsional seçki olsa, kifayət qədər həm Azərbaycanın bütün regionlarını, əhalisini əhatə edə bilər, üstəlik siyasi qüvvələri də əhatə edə bilər. Yəni, proporsional seçki ən çox aktiv seçicilərlə bağlıdır, siyasi partiyalarla bağlıdır, partiya siyahlarından bağlıdır. Ona görə də bu partiyalaşmanı dərinləşdirə bilər və bizim çox partiyalı konstitusion sistemimizi möhkəmləndirə bilər. İlk konstitusiyamız qəbul ediləndən sonra əhalinin sayı 3 milyon nəfərdən çox artsa da, parlamentdə təmsilçiliyi nisbəti, yəni bir deputatın bir neçə nəfəri təmsil etməsi ilə bağlı nüans dəyişilməyib. Məsələn, əgər həmin dövrdə bir deputat təxminən 40-50 min nəfəri təmsil edirdisə, bu gün bu göstərici 60-70 min nəfəri əhatə eləyir. Eləcə də Azərbaycanın əməkdaşlıq etdiyi və tərəfdaş olduğu ölkələrin sayı da artıb və məclisdə bir deputat indi daha çox ölkə ilə parlamentlər arası dostluq qrupuna rəhbərlik eləyir və ya üzvdür. Parlamentin deputatlarının sayının artırılması bir neçə məqama görə vacibdir. Birincisi, torpaqlarımızın 20% işğaldan azad olunub və bu əraziləri təmsil edən deputatlarımız olsa da artıq bizim yeni yaşayış binaları tikilir, yeni infrastrukturlar açılır və əhalinin köç məsələsi həll olunur və bu baxımdan o yerlərdən olan deputatların fəaliyyəti biraz da genişlənəcək. Digər məsələdə isə əgər 10 milyon 350 min seçici varsa və bu son dəqiqləşdirilmələrdə 1 milyondan çox seçicinin sayının artımı göstərildisə, bu deməkdir ki, artıq millət vəkilləri əgər bu sayda qalacaqlarsa, təxminən 50 mindən yuxarı seçici ilə işləməli olacaqlar. Bu da olduqca çətindir. Bunun öhdəsindən keyfiyyətli gəlmək mümkün deyil. Hazır ki, millət vəkillərinin sayının artırılması üzərində iş aparmaq lazımdır. Ona görə də Konstitusiyanın 82-ci maddəsində 125 nəfər, 155 nəfər, 175 nəfər kimi göstərilməlidir. Qeyd eləyək ki, həm qonşu, həm də əhali sayı Azərbaycana yaxın olan bir sıra Avropa ölkələrində təmsilçiliyi nisbəti daha münasib hesab edilir. Belə ki, bu ölkələrdə bir deputatın daha az seçici ilə işləməsi onun daha keyfiyyətli iş ortaya qoyması kimi qəbul edilir.